çalışmalarla riyaziyyat silsiləmizdən 11-ci çalışmamız. Bizə ölüb trapesiya verir. Trapesiyanın diaqonalları onun ortasında kəsişir deyə bildirir bizə. Alınmış AOB üçbucağının sahəsi 2 olaraq göstərilir. AOD üçbucağının sahəsi isə 3 olaraq göstərilir. Bu verilənlərin qarşılığında müqabilində bizdən tələb olunan budur ki, ümumi trapesiyanın sahəsini tapmış olaq. Gəl məsələyə iki cür yanaşıq isbat yolunu seçək. Bir də konkret düsturdan istifadə edəcəyik. Üçbucağa mən baxmaq istəyirəm A, B və D üçbucaqına. Bu ABD üçbucağının içərisində özündən başqa 2 dənə də üçbucaq var. Belə ki, bu üçbucaqların təpə nöqtələri ortaqdır. Oturacaqları da bir düz xətt üzərindədir. Bizə verir ki, təpələr ortaq, oturacaqlar isə bir düz xətt üzərində olarsa, onda həmin üçbucaqların sahələrin nisbəti belə onların oturacaqların nisbəti kimidir. Onda belədirsə, 2-nin 3-ə nisbətidirsə, burada da oturacaqların nisbəti 2-nin 3-ə nisbəti 2-dir. İkinci bir tərəfdən biz bilirik ki, BOC üçbucağı AOD üçbucağına oxşardı. Necə bilirik? B bucağı C bucağına çarpazdır bərabərdir. C bucağı A bucağına çarpaz bərabərdir. Bir üçbucağın iki bucağı digər yəni iki bucağına bərabərdirsə, onda bu üçbucaqlar oxşayandır. Hətta üçüncülər də bilirsiniz ki, qarşılıqlı deməyə gələr. İndi diqqət eləyək nəyə. Əgər bu 2 paydısə, onda bunun bütün tərəfləri 2 payla ifadə olunmalı. Onda deyirəm bura da 2 paydır. Bu 3 paydısə, əgər. Onda bura da 3 qaydır. Daha doğrusu bu 3 pay idisə, bu da 3 qaydır. Sadəcə hərfləri niyə dəyişdirirəm? Bizim demək istədiyimiz o deyil ki, BA tərəfi BC tərəfinə bərabərdir. Bizim demək istədiyimiz odur ki, bunların payları, yəni eyni bir ədəd dəfə dəyişiblər. Orda da o cümlədən. Çünki oxşarlığın mahiyyətindədir. Onda bura da 3 paydır. İkinci tərəfdən biz bilirik ki bunlar oxşarlıdırsə görə onda bunların sahələri uyğun xətt ölçülərinin kvadratları nisbətinə bərabərdir. Bunu da belə çıxır ki, mən hal-hazırda bunun sahəsini bunun sahəsinə bölsəm, yəni üçü S BOC-ya bölsəm burdan da üçü daha doğrusu istirəm 3-ün kvadratını 2-nin kvadratına bölməliyəm. S BOC bərabər donda 3 * 4 / 9 4 / 3 Tapdıq bunun sahəsi 1 tam 1/3-dür. 4 / 3-dür. Qaldı bir də onun bu sahəni tapmaq. Ümid edirəm xatırlayırsınız ki, trapesiyada həmişə diaqonallar çəkəndə sol sağ sahələr bərabərdir. Amma biz dedik ki, isbat yolunu seçəcəyik birinci ikincisə üsuldur. ABC üçbucağının sahəsi sübut etməli ki, BCD üçbucağının sahəsinə bərabərdir. Sübutumuz belə ola bilər. Bir burdan bir hündürlük çəkəram. Bir də burdan bir hündürlük çəkəram. Gördüyünüz kimi hündürlüklər bərabərdir. Oturacaqlar bərabərdir. Hər kəsin oturacağı ABC-nin də BCD-nin də oturacağı bu əsədir. Əgər hündürlüklər bərabərdir, oturacaqlar bərabərdirsə, qrup yarıya böləcəyinizdə eyni şey olacaq. Çünki bunu bu hündürlüyə vurduğunuz yar ayı buldunuz. Burada yenə bunu bu hündürlüyə vurduğunuz yar ayı buldunuz. Sahələr eynidir. Sahələr eynidirsə onda bu kişinin çamı nə qədərdirsə, gələ bu kişinin də camaəmin qədər olsun. Onda bu iki bura köçməlidir. Bu bir suldur. İkinci yöndən necə göstərə bilərdiniz? Yenə bayaqki nisbət kimi, bu dəfə bu üç bucağa baxsam, təpələri ortaqdır. Oturacaqları bir düz xətt üzərindədir. Onda belə çıxır ki, Yəni də bunların oturacaqlar nisbəti elə sahələrin nisbətini ifadə edir. Bunun 2 payı 3də 4düysə 3 payını tapmaq problem olmaz artıq. Deməli bunun 2 payı 3də 4düysə 3 payı x-dir. X, x deməyə bir t deyək, x qoy. Seçilsin. Burdan t-ni tapmaq üçün mən 3ü üçü 3də 4ə vururam, qalar 4-dür. Belərəm ki, yenə də gördüyünüz kimi cavab çıxdı ki. Nəsavım, səhvəm, səhvdir artıq. Onda deyirik S/a = c bərabərdir. 2 + 2 + 3 + 4 + 3. Deməli 8 tam 3-dədir. Bu bir yol. Dedik, ikinci sualımız birbaşa düsturla yanaşma olacaq. Biz bilirik ki, ümid edim xatırlayırsınız səbriniz. S A O B = S C O D-yam, yəni sol sahə, sağ sahə bərabərdir və o da bərabərdir kökəfstə S bOC = SO-dur aşağıdakı. Və bu ikidisi avtomatik başa düşür, bu da 2-dir. Və həmin 2 bərabərdir 2-yə. Kök aldım. bOC sahəsini bilmirəm. S bOC-sı. Vuraq bunun sahəsini bilirəm, 3-dür. Kvadratı 108 = S bOC * 3. Onda S bOC = 3/4-ə. Yenə yəni gördüyünüz kimi həmişəyə burada da 3də 4 onda belə çıxır ki 2 3 2 elədir 7 1 tam 3də 1 də gələndə yenə yəni dəvəminiz sahəniz 8 tam 3də 4 də söhbət bir daha təkrarlayaq və bu ümumi sahə